Artıq futbol üzrə Avropa çempionatının startına sayılı günlər qalır. Köhnə qitənin 12 şəhəri pandemiya səbəbindən bir il təxirə salınan yarışı qəbul etməyə hazırlaşır. Bugündən etibarən həmin şəhərlər və maçları qəbul edəcək arenaları sizə təqdim edəcəyik. İlk virtual səfərimiz Rumuniya paytaxtı Buxarestdə və şəhərin göz bəbəyi olan Milli Arenyadır. Sayca 16-cı dəfə keçiriləcək Avropa çempionatı əvvəlki dönəmlərdən fərqli olaraq müxtəlif ölkələri, şəhərləri və mədəniyyətləri birləşdirəcək. Təbii ki, bu pandemiya dönəminin çəkdiyi sərhədlər çərçivəsində baş tutacaq. Bununla belə azarkeşləri maraqlandıran məsələ futboldur. Turniri qəbul edəcək şəhərləri və arenaları tanımaq isə fanatlar üçün vacibdir. Biz də post-pandemiya dövrünün tələbinə uyğun olaraq sizin üçün virtual səfərlər təşkil etmək qərarına gəldik. İlk səyahətimiz Buxarest şəhərindədir. 7 əsrlik yaşı olan qala şəhər qədim Avropanın tarixində və mədəniyyətində xüsusi yer tutur. Fatih Sultan Mehmetə müqaviməti ilə ad qazanan Buxarest hazırda Rumuniya paytaxtı olmaqla yanaşı ölkənin əsas sənaye şəhərlərindən biridir. 1 milyon 900 milyon əhalisi, 226 kvadrat kilometr ərazisi olan bu şəhəri Avro 2020-də Milli Arena təmsil edəcək. Bu stadion 2008-ci ildə yenidən inşa edilsə də, 1953-cü ildən Rumuniya futboluna xidmət edir. 55.634 nəfər tamaşaçı tutumuna malik olan bu arena, ölkədə daxili futbol turnirlərinin həlledici görüşlərlə yanaşı, Rumuniya milli komandasının da oyunlarını qəbul edir. Bura həmçinin Dinamo Buxarest və Steaua klublarında doğma meydanıdır. Son dönəmlərdə bu stadionda yalnız bir beynəlxalq turnir keçirilib. Buxarest Milli Arenası 2011 və 2012-ci illər mövsümündə İspaniyanın Atletico Madrid və Atletik Bilbao klublarının ifasında UEFA Avropa Ligasının finalını qəbul edib. İndi isə bu arena qitə çempionatında C qrupunun 3, 8-də 1 final mərhələsinin isə bir maçını qəbul edəcək. Buxarest Milli Arenası Avro 2020-də azarkeş qəbul edəcək stadionlardan biri olacaq. Yerli Təşkilat Komitəsinin UEFA-ya göndərdiyi məlumata əsasən, bu arenada oyunları 25-33%-ə qədər azarkeş izləyə biləcək. Bu isə təqribən 14-18 min tamaşaçı deməkdir. İndi isə sizə Buxarest Milli Arenasının futbolumuzla bağlılığı barədə danışacaq. Nə milli komandamızın, nə də klublarımızın bu stadiona yolu düşüb. Amma bir futbolçumuza bu missiyanı düz 3 dəfə həyata keçirmək nəsib olub. Söhbət bir vaxtlar Rumuniyanın Petrolul klubuna çıxış edən Elhad Nəziridən gedir. Milli komandamızın sabiq üzvü üçün sözü gedən arena sözün əsl mənasında düşərli olub. O komandası ilə birgə ölkə kubukunun qalibi olub və Rumuniya Super Kubukunda iştirak edib. O elə bir hissdir ki, o həyatı boyu illər keçsə də mənim yadımdan çıxmayacaq. Çünki ilk Azərbaycanlı kimi Rumuniyada o kuboku qazandım. Orada stadionda o qədər millətin olduğu bir vaxtda Azərbaycan bayrağını orada qaldırmaq həqiqətən qürur verici bir hissdir. Mən bunu yaşamışam 2013-2014-cü ildə. Hələ də xatirə olaraq yadımdadır. Siz mənə hansı nöqtəni meydançaya çıxmaqdan o kubok anına qədər hansı anı desəz mən onu nöqtə bə nöqtə sizə deyə bilərəm. O elə bir şeydir ki, heç vaxt yaddan silinəsə bir iş deyil. Buxarest Milli Arenasını möhtəşəm adlandıran Elhad, Rumuniya paytaxtının Avro 2020-ni layiqli şəkildə qəbul edəcəyinə inanır. O arenada 3 dəfə oyunumuz olub. Bir stadion özü ilə bir super kubok, bir də kubok oyunun finalı olubdur. O stadion sadəcə möhtəşəm bir arenadır. Məncə Buxarest ona hazırdır. Orada həmişə stadionlarda, komandalarda, futbola sevgi məncə normal qəbul edəcəklər, normal alınacaq orada inşallah. Buxarestin Avropa çempionatını necə qəbul edəcəyini, futbol sevərlərin yaddaşında hansı izləri qoyacağını zaman göstərəcək. Biz isə Avro 2020-ni qəbul edəcək arenalara virtual səfərlərimizi davam etdirəcəyik.